Abşeron rayon Masazır qəsəbəsindəyik. Zəngilanlı ailələr buradan toplanaraq 29 il ərzində həsrətində olduqları doğma yurtlarına qayıdacaqlar. Onlar çox sevincliler, çox həyəcanlıdırlar və bu da əslində təbiidir. Çünki 30 ilə yaxın bir vaxtda erməni silahlı qüvvələri tərəfindən doğma torpaqlarımız, ərazilərimiz düşmən tapdağı altındaydı. Bugün isə artıq haqq göz yerini tapıb. Artıq Zəngilanın əzəli sakinləri öz doğma yurtlarına qayıdırlar. Yağalı kəndin əhalinin köçürülməsi böyük qayıdışın ilk qədəmləridir. İşğala qədər bu inzibati ərazi 3 kəndi birləşdirib. Həmin dövrdə 1-ci ağalda 40 ailənin 154 üzvü, 2-ci ağalda 60 ailənin 245 üzvü, 3-cü ağalda 161 ailənin 675 üzvü yaşayıb. Hazırda bu kəndlərdən olan 1504 sakinin ailələrinin ümumi sayı 352-dir. Bugün qayıdırıq o torpaqlarda yaşamağa, yaratmağa, qurmağa, yaşamaq üçün gedirik, çox sevinirik. 12 ailədən ibarət köç karvanı bugün Abşeron rayonunun Masazır kəndindəki Zəngilan şəhərciyindən yola düşdü. Digər 13 ailə isə 2 sentyabrın 9-unda məcburi köçkünlük həyatına son verəcək.